Salam, axşamınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Bugünkü ikinci çəkilişimiz ilk olaraq Fəqan balamızın evindədir. Fəqan balamıza bildiyiniz kimi Azərbaycanımızın xeyirxah insanların maddi yardımlar göndərdilər. 5 nəfər şəxs, sonuncu səfər 5 nəfər şəxs tərəfindən maddi yardım göndərilibdir. Cəm şəkildə 4500 rubl. Bugün biz vaxt edib bugün həmən vəsaiti deməli Fəqan balamızın nənəsinə təqdim edəcəyik. Bibi, axşamın xeyir olsun. Necəsiz? Nə var, nə yox? Xeyir, sağ ol, qazanalım. Xoş gəldiniz. Çox sağ olun, Allah razı olsun. Deməli, xeyirxah qardaşlarımız Fəqan balamız üçün cəm şəkildə 4500 rubl vəsait göndəribdir. İstərdim bir daha o qardaşların kim olduğunu, kimlər olduğunu həm sizə, həm izləyicilərimizə qeyd edim. Deməli, dəyərli izləyicilər, 1000 rubl adının çəkilməsini istəməyən bir qardaşımız göndəribdir. 1000 rubl Zeringrad şəhərindən bir qardaşımız, 1000 rublun Şəmkirli qardaşımız göndərib, 500 rubl Gürcüstanın Marnovo şəhərindən bir qardaşımız göndərib və 1000 rubl isə Nariski şəhərindən Masallı rayonunun Gəyəçöl kəndindən bir qardaşımız göndərib. Deməli, cəm şəkildə 4500 rubldur. Sağ olsunlar, qazanalım. Allah köməklərində olsun. Allah qazaşlarım qol eləsin, Allah canlarını sağ eləsin. Və sizin də, o kömək eləyənlərin də. Çox sağ ol, inşallah. Allah həmişə qazaşlarım qol eləsin, başlarından döysün. Sağ ol, inşallah. Canlarını sağ eləsin, balalarını saxlasın. Elə sizin də. Buyur, bir 115 manat vəsaitdir. Zəhmət olmasa qəbul edərdiniz. Nə ehtiyacdır, Fəqan balamızı alarız inşallah. Sağ olun, qazanalım. Allah köməyinizdə dursun. Sağ olun, Allah razı olsun. Allah hamınızın köməyində dursun. Amin, Allah hamınızdan razı olsun. Amin. Amin. Və əziz izləyicilər, dünəndən bugün ümumən bizim hesabımıza 7 nəfər şəxs tərəfindən maddi yardım göndərilibdir. Deməli, kimlər olduğunu və hansı vəsaiti göndərdiyini indi qeyd edəcəm mən sizə. Deməli, Pirim şəhərindən Cəllabatlı qardaşımız, Fərda balanın adından 1000 rubl Sadiq balamıza göndəribdi. Deməli, Göyçə mahalının Zot kəndindən bir qardaşımız 30 manat Əlağə qardaşın evin tikintisinə göndəribdi. Tümen şəhərindən Gəncəli İlham əmi 500 rubl Emin qardaşa göndəribdi. Arxangelski şəhərindən Balakənli Novruz qardaşımız 500 rubl Emin qardaşa göndərib. Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız 500 rubl Emin qardaşa göndərib. Bərdə rayonunun Mollallar kəndindən dünən axşam mən birinci çəkilişimizə qeyd etmişdim. Bir qardaşımız 6000 rubl vəsait Emin qardaşa göndərdi və Kliyevski oblastdan Rauf qardaşımız isə 1000 rubl Əlağə qardaşa maddi yardım göndərdi. Allah cəmi qardaşların, xeyirxah insanların hər birinin canı sağ eləsin inşallah. Allah razı olsun, bəxş etsin. Və biz buradan inşallah gedəcəyik Nurpaşa doktora. Bildiyiniz kimi Qazan şəhərindən Eyli bacımız 50 manat yardım göndərdi. Bugün biz həmən vəsaiti Nurpaşa doktora çatdıracağıq və oradan da gedib, deməli, İlyas bala ilə görüşəcəyik. İlyas balamızın səhhəti ilə bağlı sizlərə inşallah məlumat verəcəyik. Deməli, dəyərli izləyicilər, elə bax bu dəqiqə bizə Novrungoy şəhərindən qardaşlarımız zəng vurdu. Hesabımıza 2000 rubl vəsait göndərdi rəsmi hala üçün. Deməli, qardaşlar Yevlaqlı Qurban qardaşdır və Tovuz rayonundan İlqar qardaşındır. Hər ikisinə qucaq dolusu salamımızı çatdırıram. Deməli, dəyərli qardaşlar, rəsmi halanın köhnədən 68 manatda vəsaiti var. Deməli, təxminən 100 manatdan artıq hal-hazırda əlimizdə vəsaitimiz var. İnşallah həmən vəsaitlə bildiyiniz kimi təmirsiz evin otağını biz təmir edəcəyik. Deməli, bizim bir qardaşımız söz vermişdi bizə ki, otağın aboyunu mən tərəfindən göndərəcək. Hal-hazırda qardaşın başına deməli, bədbax hadisə gəlibdir. İnşallah qardaşın Allah qoysa
kişilərin səhmana salında qardaş vəsait göndərər və digər qardaşlardan xahiş edirəm belə gücünü çatan qədər, yəni 500 rubl, 1000 rubl, kimin nəyə güc çatsa vəsait göndərsinlər. İndi ustalarımız 2 gündən, 3 gündən sonra bekar olacaq. Rəsmi xalanın evini də, təmirsiz otağını qısa bir vaxtda aradan çıxardaq inşallah. İnşallah, inşallah. Allahın izniylə. Salam doktor, axşamın xeyir olsun. Necəsən? Nə var, nə əfəndimiz? Çox sağ ol. Vəziyyət, səhhətin necədir? Çox sağ ol. Belə də mən həyatda yaşayıram. Hələ ki, biraz sənin dünən məni yoxladığın çox gözəl. Mən də həkimlə gəlmişdim. Xəstələnmişdim, eləm ki, adım mən yoxlandım. Çox sağ ol, Allah sizdən razı olsun. Bunun özü də bir həyatda, əfəndim. Ona görə də siz gələndə çox ürəyim açıldı, çox ürəyim atlandı. Siz mənə yaxşı yardımlar etdiniz. Siz, müəyyən dostlarımız vardı, qardaşlarımız var, bacılarımız var, onlar hamısı kömək elədi mənə, biraz yaxşılaşdım. Çox sağ ol, Allah. Bunlar da maşınlardır, satılır mı? Bəli, bunlar hazırlıq keçən uşaqlarınkıdır. Bəli. Çox gözəl. Əfəndim, istərdik gecə-gecə sizə bir şad xəbər çatdıram. Gözəl xəbər çatdıram. Allah sizdən razı olsun. Sağ ol. Deməli, bu 60 manat vəsaitdir. Bunun 50 manatını Rusiyanın Kazan şəhərindən payımə göndərim. Tələsmədim, bəlkə bacının bacısı göndərdi. Tələsir. Yəni Kazan şəhəri, adı çəkin kimi deyəsən bacım göndərir. Hə? Bilirdim onu, yox. Hə, Kazan şəhərindən bacı göndərir. Amma xahiş edir ki, bax bu 50 manatı Nurpaşa doktora çatdır. Sabah Nurpaşa doktoru 50 manatı aparar, verər Xəyyam kişiyə. Bunu Xəyyam kişiyə çatdırarsan. Bəli. Hamısını yoxdur, bir 50-nin yoxdur, o Xəyyam kişinin pulludur. Çatdıra bilərsən? Bana mı? Başda. Hə, bax o geniş ürəyinə görə də sağ ol. Sağ halalı. Bəli, onu bacımız, yeri bacımız sənə göndərib 50 manat. 10 manatı isə özün danışdın. Rauf qardaşla. Gəncəli Rauf qardaşla. Gəncəli Rauf qardaşla. Rusiyanın hansı şəhərində yaşayırdı? Ulyansk şəhərində. Ulyansk şəhərində, bəli. Bu da Rauf qardaşın göndərdiyi. Allah əlaqədən verdin, qazancın bol etdin. Onu gətirənə də, belə bunun əziyyətini çəkənə də, onun atasına rəhmət eləsin, sizin də can sağlıq. Bunun özü də bir həyatda bəndim. Gözəl həyatda. Bəli. Mən özüm bu məktəbdə oxumuşam, orta məktəbdə. Bu orta məktəbdə oxuyan zamanları çox epizodlar olur. Məsələn, burada bir otaq var, iskelet olub orada. Bu iskeletdə elə bir ki, təxminən qaranlıqdır da. Elə bir qaranlıq göstərib ki, mən o qapı tərsinə açılır, başa düşdün mü? O qapı tərsinə açılır, o iskelet də orada olur. İçəri girirsən, da zülmətdən yeri olmur da, göz görmür. O da, mən nə bilim onun üçün nədir? Bayram mənim də xərtə yollu ki, gedib xərtə gətirəcəm. Mən nə bilim xərtə, o qapı örtüləcək, o əyinlə mağa tırmacaq o. Demək, mən bunu açanmam etdi, o qapı ona dəyər, qapı örtüldü. İçəri zülmətdə, mağa tərəf gəldi, çiçlərin ağadı, mən də bunu vururam, qayıdır geri. Vururam, qayıdır geri, mən acımın, bayım, ölüm axı. İçəridə tavacım mənimdə bir rəhməti indi görürsün, içəridə tapıltı gəlir, amma dağılır içəri. Skeletin əncünə saldım. Da elə bir ki, ağaç, bayram mənim xərtəsinin ağacını qırdım, bax onu əncünə saldım. Elə o vaxtdan bayram mənim subuğunu qırmışam. Elə ondan da bəri hər şey yaxdı. Ondan da sonra elə bir rəhmə xərtəsinin qaldı, xal qaldı, elə o vaxtdan da qorxdum. Bir ay, 10 gün çəkdiyim çörək yatdım yerdə. Şəhəyə qardaşı nə deyirdin? Skelet olmur daxilim. Skelet ən maraqlı yeri orasıdır. Skelet də rezin olur. Vurduqca bunun üstünə qaydırmış. Vurduqca doktor 40 gündür, 42 gündür ondan yerdə yatdı. Yəni sarılıq tutmuşdur. Skelet rezin olub da, onun qapını açan kimi rezinə deyib. Vurduqca da rezin qaydır axı belə-belə. Bunun üstünə qaydırmış. Elə bir zəhmli bir şey. Orada dedim bu da bir həyat. Yox, o vaxtda elə bir şey. Ola bilər, bəlkə də bu da bir həyatdır, ola bilər. Allah sizdən razı olsun, sizə can sağlıq. Cəmi qürbətdə yaşayan bütün Rusiya şəhərində mən bacıla qardaşlarımın canını sağlıq. Rusiya şəhəri yox, Nurpaşa doktor. Rusiyanın bütün şəhərlərdə. Bütün şəhərlərində, Rusiyanın bütün şəhərlərində. Bacım və qardaşlarımız var. Allah onlara can sağlıq, uzun ömür versin. Bunun özü də bir həyatda, əfəndim. Bəli, bunun özü də bir həyatda. Sağ ol. Sağ ol, müxtəlif doktor. Çox sağ ol, Allah. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Burada İsmendəsən də. Bəli, hələ ki. Səhərə kim İsmendəsən, yoxsa? İnşallah bir yarım saatdan, bir saatdan sonra gedəcəm. Hələ ki, bu nəçərliyə biraz kömək edirik. Sağ ol, Allah razı olsun. Nəçərliyə deyirəm, dedə çörək yiyək.
Hə, nəsənə bəhruzə deyirsən nəsə? Bəli. Ona niyə uşaqda nəsənə deyirsən? O, başımızın midridim də, midrim. Midrim elə uşaqlıqdan nəsənlik qalmadı. Hə. O vaxtı uşaq vaxtı işləmə görə ona yəni toyza dolanda dəvətnaməzat verilmiş, elə uşaq adı qalıb nəsənlik. Bəli, hə. Nəsənlik bəruzə yaxşı baxınır, paşa doktor. Bəli, çox sağ olun. Müqayyət olunlar. Hə, bəli, çox sağ olun. Bu da həyatdan qalın. Gözəl həyat. Sağ olun. Sağ olun. Zəfər, axşamınız xeyir. İlyas, bu nədir qırmızı geyimsə? Bu deyirlər, Antoni qırmızı geyimsə. İndi İlyas qırmızı geyir. Yenə tələsmə, yenə tələsmə. Hə, deməli, dəyərli izləyicilər, gəlin Şəhliyar qardaşımızın böyük qardaşı, Bəxtiyar qardaşımızı təbrik edəyən, təxminən 20 dəqiqə bundan qava oğul balası dünyaya gəlibdir. Bu münasibətlə Şəhliyar qardaşımıza göz aydınlığı veririk, Bəxtiyar qardaşa göz aydınlığı veririk. Böyük oğlanlardan olsun, əmsi Şəhliyar kimi xeyirxalq işlər görsün inşallah. Sağ olun, Allah köməyiniz olsun, Allah olmayan insanlara da qismət eləsin. Amin, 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 amin. Diri, getdi xəstəliyin. Ben niye söylüyorsun? Akşamı kıyır. Nesim Efe'yle neyse sınav var mı? Sağ olun, sağ olun. Sağ olun. Kapını örtün, evvela geçe istedi. İçeri girmeye. Ruslan, gel mi Ruslan, gel. Ne tarzı vereceğiz saat? Şükür. Nesim Efe'yle meyvedi. Yani İlyas'ı almışam. Kasıbın olanından doğruyu verersen yer inşallah. Sağ olun. Allah razı olsun. Deməli, dəyərli izləyicilər, qoy, mən qeyd edim, bax, bunu çəkmək haradasa yaxşı hal deyil. Yəni, kimlərsə fikirləşər ki, bunu almışsan, niyə çəkilişə göstərsən? Ancaq bunu çəkilişə göstərməyəndə də bəzi dostlarımız, izləyicilərimiz yazırlar ki, əli boş getmə, xəstə yanına getsəm, uşaq yanına getsəm. Ancaq deyəndə ki, nəsə alıb aparmışdım, inanmır bəzi dostlar ki, yalan deyirsən bəlkə də. Onun üçün yəni belə işlər olanda biz bunu məcburən lentə götürürük. Yəni bəzi dostlarımız fikirləşməsin ki, biz əli boş getmişik. Biz dünən də İlyas Baliya yardım gətirmişdik öz tərəfimdən. Yəni çəkilişsiz rəsmi xala özü Allah şahididir. Başınızdan töksün. Allah mənim bu qardaşım Erşənə canı sağ eləsin. Əli boş gəlməyibdi. Əli dolu gəlmişdi mənim uşağımın yanına. Allah canı sağ eləsin. Allah razı olsun, deməli, belə bu dəqiqə təxminən yarım saatindən qabaq Yevlaqlı və Tovuz rayon sakini iki qardaşımız hələsi 1000 rublda vəsait göndərdi. 68 manatda köhnədən varımızdır. Təxminən 100 manatdan artıq əlimizdə vəsaitimiz var. İnşallah qısa bir vaxtda evimizin təmirsiz otağını təmir edəcəyik və mən bütün xeyirxalq qardaşlara müraciət edirəm. Əziz qardaşlarım, əziz xeyirxalq insanlarımız. Gəlin, sabah bir gözəl kampaniya başlayalım hamımız. 5 manat, 10 manat, yəni kimin gücü nəyə çatır? Sabah təxminən, bax, rəsmi xalanın təmirsiz otağının, deməli, işığı yana buranın rəsmi xalanın. Onların aşıqası yanmışdı, onların çıxanını təxmişim. Təxminən 500-600 manat xərci var. Yəni, mən bəyək də qeyd etdim qardaşımızın, yəni Şəmkirli qardaşımızın hal-hazırda yəni, bədbax hadisə, başına bədbax hadisə gəlibdir. Allah qardaşa can sağlığı versin. Qardaş onsuz da rəsmi xalanın evinin alınmasına 130 min rubl köməkliyə etmişdi. Və bir neçə dəfə ərzaq məhsullarının alınması üçün vəsaitlər göndərmişdi. Xəyəmşin evinin alınmasına 80 min rubl kömək etmişdi. Ümumiyyətlə, bütün bu görülən işlərimizə hər birinə yüksək məbləhlərdə yardım edibdi. Gəlin, kim hansı yardımı sabah sutka ərzində göndərsə, mən xahiş edirəm, rəsmi xalanın hesabına göndərəyən sabah axşama qədər əlimizdə nə vəsait toplansa, bir sü gün başlayalım evimizi qısa bir vaxtda 2 gün ərzində təmirsiz otağın təmir edib, yəni bu aləndə bu yarımsıq işini tamamlayaq. İnşallah ümid edirəm ki, sabah bizi izləyən, bizim səsimizə səs verən qardaşlar bu işi həyata keçirdəcək. Əlavə sözüm var, rəsmi xala. Allah hamısının canını sağ eləsin, Allah hamısının rızasını başından döysün.
Mənim də verirsən qardaşım, Allah canı sağ eləsin, Allah uzasın, başından döysün, atasına rəhmət eləsin, anasına can sağlığı versin. Ölənlərinə rəhmət. Mən buradan bütün Gürcüstanlı qardaşlarımıza, Göyçə mahalında yaşayan, yəni bütün qərbi azərbaycanlılarımıza, hər birinə quzaq dolusu salamlar göndərirəm. Ümumən Azərbaycanımıza quzaq dolusu salamlar göndərirəm. Allah Azərbaycanımızı qorusun, Azərbaycanımızın mərd insanların, xeyirxalq insanlarını qorusun inşallah. Amin, amin. Və əziz qardaşlar, əziz izləyicilər, bugünə olan ikinci çəkilişimizi də sona çatdırdıq. Sabah yenə gözəl xəbərlərimiz olacaq, gözəl çəkilişlərimiz olacaq. Sizlərin, yəni çəkilişlərə sizlər gözəllik verirsiniz, siz xeyirxalq insanlar gözəllik verirsiniz. Sabah gözəl çəkilişlərimiz olacaq. Yəni, İnşallah. Bilirəm ki, sabah bizim gözəl çəkilişlərimiz olacaq. Həm biz, həm sizlər sevinəcəksiniz. Allah həmişə bizləri sevindirsin. Həmişə bizi bir-birimizə mehriban eləsin, inşallah. Və gecəniz xeyrə qalsın, dəyərli qardaş bacılar. Buradan bütün Azərbaycan xalqına salamlayıram. Axşamları xeyir olsun, Allah canlarını sağ olsun. Və qarşıdan gələn yenilərini təbrik edirəm və dünya Azərbaycanlıların həmrə günü təbrik edirəm. Və inşallah bu yenil bizə düşər olar. İnşallah. Bütün Azərbaycan düşər olar. İnşallah gələt öz vətənlərimizdə, torpaqlarımızda, işğal altında olan torpaqlarımızda yenə bu yenilik keçirir, inşallah. İnşallah, inşallah. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını. Deməli, dəyərli izləyicilər, bizim deməli, 2 ildir, daha doğrusu 3-cü ildir ki, biz yolka almırıq, yolkamızı həyətdə, bax, gördüyünüz bu zambax. Gülün adı nədir Ruslan? Palma gülüdür də. Palma da deyirik, zambax da görür. Gülü də deyirik. Bax, bu gülün bax, bu qaydada bəzəyirik. Bax, burada biz yolkamızın, yəni 3 ildir aldığım işıqlardır, bəzəklərdir. Bu qaydada biz qapımızda belə qarşılayırıq. Hər kəsin Allah-u Teala həyətində bax, belə gözəl işıqları yansın. Hər kəsin evinin işığa yansın inşallah. Allah Azərbaycanımızı, Azərbaycanımızın mərd insanlarına qorusun inşallah. Amin. Onlar sırf dəstə onları qorusun. Bunlara mən minnətdarım. Tüm dəstə onlara mən minnətdarım. Mən də buradan... Mən də buradan Eşən qardaşı salamlayıram. Öz minnətim qaydığımı bildirirəm. Çox sağ ol. Allah ümrünü uzun eləsin, canını sağ eləsin ki, sadəcə kömür olub, dəstək olursan ayağa qalxmaq üçün. Buradan Azərbaycanlı gözəl bacı və qardaşlarımın kömək istəyirəm ki, sadəcə kömür olub, dəstək olsunlar. Bu da başqa uşaqlar kimi özü getsin, özü gəlsin. Bütün uşaqların Allah köməyində dursun, ömrünü uzun eləsin. Çox sağ ol, Eşən qardaş.
Allah canını sağ eləsin, ömrünü uzun eləsin. Ağrıdır, sadık. Yox. Əvvəl ağrıdır, da ağrıdırmır. Sizə qoşanda ağrıdır da? Əzan getdi da, əzan getdi də boşalır da. Əzan boşaldıqda da hissələmirəm. Bunu hissələmirəm da, əzan boşaldıqda. Getdi də sağalır da. Bugün hamımızın kömək istəyirəm, dəstək istəyirəm ki, sadəcə kömək olun, dəstək olun ki, ayağa tez olsun. Xahiş edirəm sizdən, çox, çox xahiş edirəm ki, mən də istəyirəm ki, bütün balalar kimi mənim də balam özü gəlsin, özü hərəkət eləsin. Rəhmə, həlçə deyil, 30-cu gün bu marzıqqanı yeriyəm. İnşallah sağalıb, özün hərəkət edib, özün gəzib, özün yeriyəsən. Allah mənə rəhmətimi qorusun. Amin. Allah bütün rəhmətimi qorusun. Amin, inşallah. Mənə çox qoyanlarım da Allah qorusun. Amin, Allah hamının canını sağ eləsin, hamının üzünə etsin. Elşən dayıyə salamlarını çatdırıb. Amin. Allah təala onun canını sağ eləsin, ömrünü uzun eləsin, Elşən qardaşın ki, çox sağ olsun ki, dəstək olsun sənə. Allah gün vurur sədəsi yaşayanlar qorusun. Amin. Türk qardaşlarımız Allah qorusun. Amin, amin. Allah hamını qorusun. Çox sağ olun. Allah Çox sağ ol, Eşən qardaş, var ol. Allah hamımızın canını sağ eləsin, ömrünüzün eləsin ki, sadəcə köməyiniz dəstək olursunuz. Yenə də köməyinizi, dəstəyinizi istəyirəm. Əsir gəmiyəsiz, mənim balamın kodaya qıdırsın, qalqın. Bütün uşaqlar kimi özü gəlsin, özü hərəkət eləsin, özü yedirsin. Eşən ayı minnətdara. Amin, Allah canını sağ eləsin, qalqın.